Bakı Apellyasiya Məhkəməsinin inzibati binasında Azərbaycanda terror təxribat törətməkdə iddiam olunan erməni silahlı dəstə üzvlərinin cinayət işi üzrə məhkəmə prosesi keçirilir. Cinayət işi Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmayılovun sədirlik etdiyi kollegiya tərəfindən araşdırılır. İclasda təqsirləndirilən şəxslər ifadə verir. Qeyd edək ki, Ermənistan vətəndaşlarından ibarət bir qrup şəxs qanunsuz şəkildə odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Onlar 2020-ci ilin 26-27 noyabr tarixlərində Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq mütəşəkkil dəstə halında keçməklə Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik və digər ərazilərində döyüş mövqeyləri tutaraq 13 dekabr 2020-ci il tarixədək olan müddət ərzində ölkə ərazisində yerləşən müəssisə, idarə, təşkilatlara, habelə ayrı-ayrı şəxslərə silahlı basqınlar edib, ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə partlayış, yanğın və digər terror əməlləri törədiblər. Onlar barəsində Cinayət Məcəlləsinin qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların tərkibində müəssisələrə, idarələrə, təşkilatlara və ayrı-ayrı şəxslərə basqın etmə, qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən dövlət sərhədini qanunsuz olaraq keçmə və digər maddələri ilə iddiam elan olunub.